Məktəbdən kənar fəaliyyət. Yəni, uşaqların, gənclərin sərbəst seçimlə marağı, bacarığı əsasında cəlb olunduğu mühitdir. Bu mühitin əsas tərəfi onların cəmiyyətə düzgün yönəldilməsi və şəxsiyyətinin formalaşdırılmasıdır. Bəli, dəyərli izləyicilərimiz, biz də Məktəbdən kənar fəaliyyətlə daha yaxından tanış olmaq üçün yolumuzu Heydər Əliyev Uşaq Gənclər Yaradıcılıq Mərkəzindən salmışıq. Mərkəzimizdə 5 adda şöbə və onların tərkibində 41 adda dərnək fəaliyyət göstərir. Uşaqlar ilk öncə bizə gələrkən, hər kəs öz marağını nəzərə alıb gəlir. Bəzi uşaqlarsa öz istedadını yəni, bilmədən gəlir bura. Bilmədən deyərək belə də gəlib burada maraqlanır ki, biz hansı dərnəklərə yönələ bilərik, hansı dərnəklərə gedə bilərik. Bəzi uşaqlarsa sırf öz işlərini artıq bilir, özlərinin nəyə marağı olduğunu bilir ki, burada özləri artıq özlərindən əmin olaraq dərnəkləri seçmiş şəkildə gəlir. Biz uşaqları il başlayarkən, sentyabrın ayının 15-də məktəb tədrisi başlayarkən məktəblərə müəllimlərimiz ezam olunur, orada mərkəzimiz haqqında məlumat verilir və dərnəklərə uşaqlar cəlb olurlar. Oktyabr ayının 1-dən də həmin uşaqlar bizə gəlir, dərnək üzrə kimi qeydiyyatlar aparılır və bizdə hər kəs öz dərnəyinə üzv olaraq qeydiyyatları üzrə dərnək üzvü olaraq qəbul olunurlar. Uşaqlar bəzən görürsən öz dərnəklərini seçdikləri halda digər dərnəklərə də yönələ bilirlər ki, bəs bu da bizdə yəni sərbəstdir. Bir müddət gəlir, bir dərnək üzərində işləyir, amma sonradan yenidən başqa dərnəkdə fəaliyyət göstərə bilir ki, biz də buna yəni çox sevinirik ki, uşaqlar tək bir dərnək üzrə yox, bir neçə dərnəyə gedə bilirlər. Uşaqlar öz bədənlərinin istifadə imkanına sahiblənir, güclü və dözümlü olurlar. Elə mərkəzdə yaradılan rəqs dərnəyinin əsas məqsədi də milli rəqslərimizi daim qoruyub saxlamaqdır. Rəqs dərnəyi oğlan qız qruplarını ayrılmaqla həftənin hər günü fəaliyyət göstərir. Əsasən 5 yaşdan yuxarı uşaqlar üçün nəzərdə tutulmuşdur. Biz burada uşaqlara daha çox milli rəqslərimizi öyrədirik. Onunla yanaşı dünya xalq rəqslərini də öyrədirik. Məqsədimiz odur ki, milli rəqslərimizi uşaqlara sevdirmək, milli rəqslərimi yaşatmaq və bununla yanaşı dünya xalq rəqsləri ilə də tanış etməkdir. Çox yaxşı haldır ki, rəqs dərnəyinə maraq çoxdur, uşaqların axını çoxdur. Bu da bizi sevindirir, uşaqlar həvəslə gəlirlər. Uşaqlar musiqi sədaları altında rəqs etməklə yanaşı, həm də burada hər tərəfli inkişaf edirlər. Rəqs onlarda həm nəinki əyləncə növbə, həm də onların həm beyni, həm də bədən cəhətdən müsbət təsir göstərir. Bədən cəhətdən onların onurğa sütununu düzləşdirir, əzəlləri bərkidir, plastikanı artırır. Beyin cəhətdən isə uşaqlar komanda şəklində işləyərkən musiqinin tezliyini müşahidə etmələri, onların hərəkətinin ardıcılığına fikirləşmələri onlara zehni cəhətdən də müsbət təsir göstərir. Gülcan Məmmədlə. Burada bəs hansı rəqsləri öyrənirsiniz? Xalq rəqsləridir, Azərbaycan rəqsləridir. Xalq rəqslərindən özbək rəqsidir, hind rəqsidir, Azərbaycan rəqslərindən şən Azərbaycandır, Azərbaycandır və s. Belə çox rəqsləri öyrənirik. Ən çox xoşladığın, ifa etməyi ən çox sevdiyin rəqs hansıdır? Şən Azərbaycan rəqsidir.
çok güzel, hem de biz ne vaxt çıxırıq tədbirlərdə deyirlər çok güzel oynuyoruz deyə. Hem ona da həmişə oynayanda həvəsli oynuyuram, çok güzel oynuyuram deyə Şən Azərbaycan. Mən Hacıyev Bayram, 5 ildir ki rəqs dəyinə üzvüyəm. Burada mənim müəllimim Əmirov Vilayət biz Azərbaycan xalqının milli rəqslərini öyrədir. Məsələn, Kürd rəqsi, Çoban rəqsi, Ləzginqa qaytağı, Köçəri, Tənzərə. Ən çox hansı rəqsi sevirsən? Ləzginqa. Bayram, bəs istəyirsən mi gələcəkdə peşəkar bir rəqqas olasan? Bəli, istəyirəm. Rəsim çəkən uşaqların fantaziyaları, düşünmə qabiliyyətləri daha dolğun xarakter alır. Elə bu baxımdan Rəsim Dərnəyi rəsmə həvəs və marağı olan uşaqlar üçün gözəl seçim ola bilər. Burada dərnək üzvləri incəsənətin sirlərini öyrənir, həm də rəssamlıq sənətinə yüksək səviyyədə yiyələnirlər. Burada demək olar ki, çox qabiliyyətli, xüsusi qabiliyyətə malik olan uşaqlar qəbul olunur və bunlara rəssamlığın bütün sirlərini öyrətməyə çalışırıq. Natürmortdan başlayıb bütün o ölçüləri, formaları öyrədəndən sonra onlara rəhli karandaşla, sulu boya ilə, yəni sonra rəssamlığın bütün sirlərini və janrlarını öyrətməyə çalışırıq. Sevindirici haldır ki, hər il bizim dərnək üzvlərimizdən 4 nəfər bu il, 4 nəfər keçən il Ali məktəblərə qəbul oldular, özdə ən yüksək bal toplamaq şərti ilə. Ona görə ki, mən burada onların hamısına rəssamlığın bütün sirlərini öyrədirəm və ora hazır gedirlər. Mənim adım Əhmədova Duyğudur. Mən 7-ci sinifdə oxuyuram. Rəsm dərnəyi də çox sevirəm. Müəllimimiz sayəsində biz rəsmin sirlərini öyrənir və beləliklə qəşəng rəsmlər çəkirik və bu rəsmlərdə rəsm sərgilərində iştirak edir. Ona görə də rəsm çəkməyi çox sevirəm. Hansı rəngi daha çox sevirsən? Çəhrayı rəngi. Gələcəkdə istəyirsən mi rəssam olasan? Bəli, çox istəyirəm. Qum Sənəti Dərnəyi uşaqların bacarıq və istedadlarını üzə çıxarması üçün gözəl seçim ola bilər. Burada uşaqlar işıqlandırılmış masa üzərində müxtəlif təsvirlərin çəkilməsini öyrənirlər ki, bu da onların psixologiyalarına müsbət təsir eləyir. Dərnəyimizə hər yaş qrupunda uşaqlar gəlir. Uşaqlar üçün çox maraqlıdır. Asudə vaxtlarını uşaqlarımız gözəl keçirdirlər burada. Uşaqlar burada dəniz qumundan istifadə edirlər, narın qumlarından istifadə edirlər. Ən çox portret çəkməyi, mənzərə çəkməyi, bunları çox çalışırlar. Elə uşaq var ki, istedadlı uşaqlarımız tez alışırlar, rəsim çəkməyi bacaran uşaqlar tez alışırlar. Eləsi də var ki, 2 həftəyə, 3 həftəyə bunlar bir dənə portreti və yaxud mənzərəni çəkirlər. Qulyeva Büsələ, Qum Sənət Dərnəyinə artıq bir il dişi gəlirəm. Rəsmi sevdiyim üçün burada mənim üçün maraqlı gəlir, Qum Dərnəyi mənim üçün maraqlı gəlir. Büsələ, hansı janrda işləməyi daha çox sevir? Portret, qız portreti, qabağında güllə çəkməyi daha çox sevirəm. Bəs neçə müddətə öyrəndin? 3 həftəyə. İndi daha da təşmilləşdirmişsən, yəqin ki, iş gəldiyi ilə indiki arasında fərq var? Birinci gəlində qızı tam qəşək çəkə bilmirdim, burun və ağzını tam qəşək çəkə bilmirdim, amma indi daha gözəl çəkirəm. Mən Baxşəliyev Hüseyin, mən bir ildir ki, Qum Dərnəyinə gəlirəm. Mən bu dərnəkdən çox xoşum gəlir. İndi hansı təsvirləri çəkməyi öyrənmişsən? İndi mən Şüşə məscidini çəkə bilirəm. Şüşə məscidini, Xudafərinin körpüsünü, belə tarixi abidələr çəkə bilirəm. Çox vaxt bizim dərnəkdə yetişən uşaqlarımız Naxçıvanda birincilikdə qalib olurlar.
istər bütün sənətlərlə yanaşı, birinci işlə qalib olur, bir neçə yerlərdə yəni qabiliyyətlərini göstərə bilirlər. Artıq bunlar keçirilən sərgilərdə, festivallarda özünü göstərir. Digər bilik yarışlarında mərkəzimizin dərnək üzvləri iştirak edir. Musiqili günlərdə, musiqili gecələrdə bədii gecələr keçirilir, uşaqlarımızın orada iştirakı təmin edilir. Elə mənim də ən çox diqqətimi çəkən dərnəklərdən biri də Bijuteriya Dərnəyi oldu. Burada uşaqlar müxtəlif rəngli muncuqlardan, ipək saplardan və digər materiallardan istifadə edərək müxtəlif aksesuarlar hazırlayırlar. Onu da qeyd edeyim ki, onlar hazırladıqları aksesuarları sərgə satışlara da çıxarırlar. Mən Qulyeva Nilgün, Bijuteriya Dərnəyinin üzvüyəm. 5 aydır ki, fəaliyyət göstərirəm. Bəs Nilgün, hazırlamağı ən çox sevdiyin aksesuar hansıdır? Bilərzik və sırqə toxumağı sevirəm. Bu aksesuarları hazırlamağı neçə müddət öyrənmişsin? Maraqlı olduğu üçün bir ay öyrənmişim. Bijuteriya Dərnəyində rəngli muncuqlar, iplər, bəzəkli aksesuarlar var və onları işləmək çox maraqlıdır. Mən Rüstəmova Zəhra, artıq 2 ildir ki, Bijuteriya Dərnəyinin üzvüyəm. Hansı aksesuarları hazırlamağı çox sevirsin? Sırqa ilə qobaq. Necə oldu ki, sən bu dərnəyə gəlməyi seçdin? Daşlar və ya muncuqlar mənim diqqətimi çox cəlb elədiyinə görə bu dərnəyi seçdim. Xalçaçılıq sənəti bizim qədim sənətimizdir. Qədim sənətimiz olmağına baxmayaraq, gənc nəslin bu qədim sənətə çox böyük marağı vardır. Bu xalçaçılıq dərnəyinə uşaqlarımızın özlərinin böyük maraqları vardır və burada iştirak edirlər. Uşaqlarımız həqiqətən də toxuyurlar, toxuduqları zamanda o qədər maraqla toxuyurlar ki, hər dəfə onların yeni bir çeşni, yeni bir uzor, yeni bir rəng orada alındıqca, onların sevincləri, hətta üzlərində də bilinir ki, onlar necə də sevinirlər ki, həmən bu şeylər xalçanın üzərində alınıbdır. Cəbiyə və Səsinə Cəbrail qızı, bir ildir xalçaçılıq dərnəyinə gəlirəm. Çox yaxşı, gözəl dərnəkdir. Burada çox yaxşı işləyirik. Hansı xalça çeşnilərin işləməyini daha çox sevirsən? Xal bülbülü, gül motivlərini, dəmir yumruğu. Necədir sənin üçün, çətindirmi? Yox, asandır. Sənətin incəliklərini gördükcə insan doğrudan da bicanə qala bilmir. Elə mən də təcrübə etdikcə görürəm ki, duluzçuluq dəzgahında işləmək insana xüsusi zövq verir, onu ruhən dincəldir. Dərnəyimiz 4 ilə yaxın fəaliyyət göstərir. Dərnək üzvlərimizin də həftədə 4 gündür dərnəyimiz aktiv iştirak edir dərnək üzvlərimizdə. Üzvlərimizlə burada müxtəlif milli qablardır, deyək ki, qədim qablardır, onlardan hazırlayırıq. Başqa dekorativ qablar var, onlardan hazırlayırıq. Belə də uşaqlar üçün, belə deyim, yorucu olmayan, onları marağını cəlb edən qablar hazırlayırıq ki, uşaqlar
dərnəyə həvəsi olsun, gəlsin. Bəzən insanlar elə bilir ki, bunun içində nəsə qatqı maddəsi yox. Cildi bir də sudur, tərkibində heç nə yoxdur. Cildən sudur, yəni əl üçün heç bir ziyanı yoxdur. Qədəmdə bu cildən saç yumaq üçün istifadə ediblər. Əli həm yumuşaldır, yəni heç bir ziyanı yoxdur da. Uşaqlarla işləmək sizin üçün çətin olurmu? Qıraqdan baxanda biraz xasan gəlir dəzgahın üzərində işləmək, amma belə deyim də, buna vaxt lazımdır. 5 il müddətinə bunu mükəmməl öyrənmək olar. O adamın əgər istəyi olsa, səbri olsa, bəli, 5 ilə öyrənə bilər. Amma biz uşaqlarımızı deyək, çalışmırıq ki, dulusu olsunlar. Biz çalışırıq ki, asudə vaxtların səmərəli keçirsinlər. Nəsə yarada bilirsə, onda elə bir ki, belə bir şey yaranır ki, o uşaq ondan sonra özünə arxeyn olur, əmin olur ki, mən nəsə yarada bilər. Bizim məqsədimiz odur. Amma bunu da bir ikinci peşə kimi nə vaxtsa gələcəkdə icra eləyə bilər. Mərkəzimizdə yaradılan innovativ dərnəklərdən biri Evru Sənəti Dərnəyidir. Artıq 5 ilə yaxındır ki, fəaliyyət göstərir. Dərnəyimizin məqsədi təhsilin inkişafına dəstək vermək, uşaqların inkişafını təmin etmək və onların yaradıcılıq potensialını üzə çıxarmaqdır. Evru Sənəti Dərnəyi mərkəzimizdə həftənin bütün günləri fəaliyyət göstərir. Burada uşaq və gənclərimiz asudə vaxtlarını səmərəli və maraqlı keçirir, öz yaradıcılıq qabiliyyətlərini inkişaf etdirirlər. Dərnək üzvlərimiz Ebru sənətinə böyük maraq, həvəs göstərir. Onlar burada Ebru sənətinin sirlərini öyrənib, su üzərində müxtəlif rəsim və naxışlar çəkir. Bu isə peşə təhsilinin artmasına kömək edir. Baxşəli ailənin Ebru sənəti dərnəyinin üzvüyəm. Bu artıq mənim üçün deyimdir ki, mən buraya gəlirəm və bu sənətlə məşğulam. Ebru sənəti ilə məşğul olan uşaq və gənclə, əsasən də uşaqlar bu sənəti böyük maraq bəsləyirlər. Bunun səbəbi isə su üzərində işləməyimizdir. Ebru sənəti insana sakitlik və xoş xəyallar bəxş edir. Mən çiçəkləri daha çox sevdiyim üçün su üzərində də çəkməyi daha çox xoşlayıram. Mən əsasən qərənfil, qızılgül kimi müxtəlif çiçəklər çəkirəm. Ağac üzərində bədii oyma sənəti tətbiqi sənətin ən gəlin və geniş yayılmış növlərindən biridir. Dərnəkdə uşaqlar açıq usta sayəsində ağac üzərində müxtəlif fiqurların oyulması, yonulması və kəsilməsi üsullarını öyrənirlər. Elə bu məqamda açıq ustanın fikirləri də mənim üçün çox maraqlı olardı. Salam. Hoş gördük, sağ olun. Çox düzgün qeydlədiniz. Tətbiqi sənətin ağac oyma sənəti ən qədimidir. Çünki insanın yarandığı dövründən ilk tanışlığı məsələ ağacla olubdur. Burada biz uşaqlarla ağacları tanımağı birinci öyrənirik, ağacların xarakterini öyrənirik. Yəni hansı ağaclarda hansı ornamentlər, hansı naxışlar daha yaxşı ola bilər. Yəni hər ağacın bildiyimiz kimi özünə məxsus deyək ki, xarakteri var, xasiyyəti var. Bəzi ağaclar var ki, orada daha incəliyə getmək olur. Bəzi ağaclar yumuşaq olduğu üçün ilk mərhələdə işləmək üçün uşaqlar üçün daha asan gəlir. Müxtəlif alətlərdən istifadə edirik. Bu alətlərin köməkliyi ilə burada uşaqların əsasən inkişafında həm rəssamlıq, həm heykəltaraşlıq, həm də deyək ki, ən çox vacib olan düşünməkdir. Yəni, nə düzəldim, necə düzəldim? Yəni, bunlar hamısı tapışırlıq verir. Yəni, bugünkü gəlib rəsətlərsə, növbəti gündə artıq onlar hazır bir işlə gəlib ona deyirlər ki, mənim belə bir şey var, düzəltmək istəyirik və baxırıq, bir yerdə köməklik düzəldib ortalığa çıxadırıq. Bəs uşaqlarla işləmək sizin üçün çətin olmurmu? Yox, əksinə, çox maraqlıdır. Çünki uşaqların mən öylə həvəsini görürəm, yəni onların bu işə münasibətini gördükcə, deyim ki, mən özüm də bir növ onlar qədər həvəslənirəm, yəni, öyrətmək istəyirəm, öyrənmək istəyirlər daha da uzunlar da. Yəni, bir yerdə işləməyimiz qətiyyən, yəni. Bir müddət sonra artıq bu uşaqlar bir neçə aydan çoxdur ki, yanında gəlirlər. Artıq yəni işin nədən ibarət olduğunu, yəni necə başlamaq lazım olduğunu, ilk öncə şəkillər seçilir, həmin şəkillər bəyənəndən sonra ağac üzərindən köçürülür.
hansı aletlerden işlenecekti. Yani hamısı bir yerde aracılığıyla yani devam edirik. Mənim özümə də çox maraqlı gəlir. Əsasən başlanğıc üçün yumuşaq ağaçlardan, daha ciddiyyət ki, sıxlığı az olan ağaçlardan. Bunda da deyək böyük ki, bizdə qələm ağaçlarıdır, lip ağacıdır. Sonraki müddətdə də deyək cəviz ağacından, fıstıq ağacından da istifadə eləmək olur. Burada bizim şagirdlərin içində 3-cü sinifdə oxuyan, 5-də oxuyan, 8-də, 9-da, 10-da oxuyan belə şagirdlər vardı. Öyrənmək üçün də yəni bu öyrənmək həmişə davam eləyir. Mən özüm artıq 50 ildən çoxdur ki, yəni sənətlə məşğulam, bu gün yenə də öyrənirəm. Elə şeylər ortalığa çıxır ki, baxırsan ki, indi keç belə eləməmişdin, bu gün deyən daha asan olur. Yəni sənətkarlıq yaradıcılığın sonu yoxdur. Yəni bunu işlədikcə daha da mükəmməlləşir, daha da artır. Əsas odur ki, yəni bu işdə də öncə həvəsdir. Bəli, birinci növbədə istəkdir. İstək varsa, qalanları da işin texnikasıdır. Hansı alətlərdir, necə işləmək olar. Yəni aləti tutmağın özünün bir mexanikası var, onun bir özünün bir texnikası vardır ki, yəni hansı üslubla. Bu çərət, bu cür səhvlərlə də işləyirik. Güzel nəticələrimiz də var, əlişlərimiz var. Bəli, səhvçilərlə çıxırıq. Uşaqlar düzəltdiyi öz işlərini, məsələn, yığırlar. Bir müddət sonra öz məktəblərində də belə sərgi kimi belə, keçirə bilirlər. Yəni, öz işlərini göstərə bilirlər. Mən Badalov Zeynal Abdin, 2 ildir ki, bu sənətlə məşğulam. Mən bu sənəti əvvəldən uşaqlıqdan marağım olub. İndi hələ də ki, davam edirəm. Çox maraqlıdır. Akif usta da sağ olsun ki, mənə sevə-sevə öyrədir bu sənəti. Mən də Akif usta ilə, yəni diqqətlə və ya da səy göstərərək daha da yaxşı işlər görməyə çalışıram. Mən Əzmli Məhəmməd. Bu dörnəyi həqiqətən də sevdiyim üçün gəlirəm. Bir ildir ki, bu dörnəklə məşğulam. Yəni boş asudə vaxtlarımı buraya gələrək işlərini dəyərləndirirəm. İstəyirəm ki, bu sənəti gələcəkdə də davam eləyin. Qədim dövrlərdə meydana gəlmiş bədii tikmə sənəti xalqın milli mənəvi və estetik zövqünü özündə əks etdirir. Dərnəkdə uşaqlar həm asudə vaxtlarını səmərəli keçirir, həm də tikmə sənətinin sirlərini daha dərindən öyrənirlər. Sevgili Zeynəb, sentyabr ayından dənəyə gəlirəm. Hansı motivləri işləmişsiniz, hansı təsvirləri işləmişsiniz? Təbiət təsvirləri, quş təsvirləri, heyvan təsvirləri. Bəs çətindirmi sənin üçün? İlk başlar gələndə çətin idi, amma indi artıq asandır. Bədii tikmə bizə nənələrimizdən miras qalmış el sənətidir. Deməli, bu bədii tikmə deyəndə nəyə başa düşürük? Bədii tikmə deyəndə hər hansı bir 4 dənə taxta parçası götürürük. Onun üzərinə hər hansı bir özümüzün istədiyimiz kimi hər hansı bir şəkili çəkirik. Onun eskizini eləyirik. Onun eskizini elədikdən sonra uşaqlara onun hər bir tikmənin növlərini başa salıram, başlayır tikməyə. Bu günün uşağı gələcəyin şagirdi, tələbəsi və savadlı ziyalısı olacaq. Bunun üçün də övladlarımızı böyüdərkən onların maraq dairəsini düzgün yöndə istiqamətləndirməliyik.